dindarlığın, imanın güclənməsinin yollarından biri nədir? Çalış Allahın işlərinə razı olasan. Çalış razı olasan. Biləsən Allah səni sevir, bəli. Mütləq sevir, bəli. Allah sənin xeyrini istəyir, bəli. Səni səndən çox istəyir, bəli. Bəli. Allah deməli bəla göndəribsə, xeyri vədi dinən, bəli, möhkəm dinən. Dinən, bəli. Xeyrəmədir. 100% xeyrəmədir. Bunu dinən. Bizim dua icazəmiz var israrla doğula bilərik amma amma razı olmaq şərtinə. Məni dinləyən adamlar deməsin bu dindarlar yenə də ki problemə razı, problemə razı ol, təslim ol demək deyil. Problemin həlli üçün var gücünlə çalış, amma nəticədən razı ol. Problemin həlli üçün var gücündən çalış. Sadəcə nəticə nə olur olsun razı ol. Çünki bil ki Allah səni sevir, sən onun nəzərindəsən. Allah səninlə məşğuldur, sənin üçün də məşğuldur. Eləmirsə, gücü sata-sata eləmirsə. Deməli, nəsa burda ciddi xeyir var. Ciddi xeyir var burda. Bizim dualarımızda etiraz olmasın gərək. Allah bəzən biz bu hala çatdırır ki, duamızı qəbul edəsiz. Etiraz olur bizim dualarımızda çox vaxt. İstəmək istəyirsən, istə nə isə. Amma birdən olmaz, olmasa razı ol. Dua formasını deyim sizə. Duanın formasını təqdim edirəm də nümunə. Belə dua eləyək. Mühüm məsələ də hamdic duamız necə qəbul olsun, necə necə duayla və deyirəm. Də sonra deməyəcəm, ha, bir dəfə deyəcəm, daha də sonra deməyəcəm. Gününüm hardan davam edim, necə edim? Əvvəla bunu deyim ki, bəzən biz deyirik, "Ver, ver, ver. Allah deyici bunu verər, mən 10 dənə şey alınacaq." Olmazsa hamısı olsun. Yo, dünya məhduddur, hamısını verə bilmir. Sən elə bir şey istəyirsən ki, bu gəlsə mütləq 10 dənə şeydən məhrum olacaqsan. Dünyanın qaydası belədir. Dualarımız Allah'a şikayət qoxusu verməsin. Dulavi Rəhmətullahəli mərhum Dulavi Hac İsmail Dulavi deyirdi ki, bədbəxtliklərimizi aparmayaq Allahın qapısından ancaq Bu bir alim dirdi. Yol boyu dir gülür, danışır, məscidə gedir. Hərəmə girəndə yazıq, günah alır, belə bədbəx sifətində girir. Bə, deyir, ay namərd, Zərafət sədir, ərkən. Ay namərd, nə oldu elə? İmam Rızanın hərəminə çatandancaq problemlərin yadına düşdü. Bircə təşəkkür elə, minnətdarlığ, elə ki, nə yaxşı ki sən mənim imamımsan, filansan surudu göz yaşı töküb hacətini istə. Demirəm, ey dua eləməyin də deyəcəyəm, qaydanı necə deyəcəm onu. Demirəm, dua eləmə problemlərin həlli üçün do iləmək lazımdır hər bir problem üçün amma haqqı salma <coughs> görsünlər razılıq xüsusiyyəti səndə razılıq xüsusiyyəti görsünlər ki razısan Əminullah ziyarəti var ən mötəbər ziyarətlərdən biridir kimsə də söxə bilər Əminəllah Onun əvvəli belədir Allahum məc'al qəlbi mutma'inatan bi qədərik belə başlayır deyir Allah mənim qəlbimi sənin qədərivə arxənilə yəni mən bilim ki sən sənin əlindədir yarxain tapşır sən əlində, sənin sən əlindədir onu bilim və radiyatan bi qazaik və sənin qəzovə razı olum mən qəlbim razı olsun bəzilər sual verə bilər razıyamsamsa Allahın qəzavı qədər nəyə dua eləyim bəs də razıyam da vəziyyətimlə niyə dua eləyim deyir ki dua eləyəndə razılıqla dua elə bax indi deyim duanın qaydası gəlin səhətdən belə dua eləyək görək nə göstərir deyək ilahı mənim bir xəstəliyim var Ha. Hə? Mənə e, şəfa ver. Amma necə məsləhət bilsən? Bu necə məsləhət bilsən yanında olsun. Mənə şəfa ver, amma həll eləməsən yenə də bəndənəm. Əh, münasibətimizə Allah öz yerində. Sən Allahsən, mən bəndəyəm. Məsləhət sənin, və duanı belədir. İlahi, mən istəyirəm bu belə olsun, amma alınmasa da heç narahat olma. Allah ondan narahat olan deyir, Allahdan narahatlıq halı yoxdur. Yəni sən ilah Allahsən, mən bəndəyəm. Heç nə təsiri yoxdur, daxili yoxdur bunun. Hər dən bizə yazırlar ki, məsələn, filan məsələsə gələ bilərsən. Gəlsəsəzdə, gəlməsəsəzdə heç bir fərq yoxdur. Deyirəm nə ədəbli adamdır bu. Adam da var dava eləyir adamla. Deyirəm gəlmədin, fəssalam. Sən təkcəbbürlüsən, sən filansan. O gün ruhanilərdən biri danışır, adın adını, adını çəkməyəcən. Deyir ki, yaxınlaşıb bir mənə deyir ki, quşaq da qucağımda dey gedirəm, yaxınlaşıb deyir ki, sənə bəd dua elədim, qarışıq elədim. Deyirəm niyə dizən deyir gəldim telefonuma cavab vermə həqiqətib. Adamla, Allahla da bəzən biz belə edirik. Eləməsən, vəssalam qutardım səəndən. Elə sə yox. Dinləyin ki, bax mən dərdim var, bu dərdim var. İstəyirəm həll eləsən, amma həll eləməsəndə razıyam, hər şey əladır. Eləməsəndə razıyam. Bu problem mənə bir az əziyyət verir, amma razıyam. Olmasa da razıyam. Sən necəsən? Allah sən sən nə desən razıyam. Bu məntiqdən indi gəlirəm İmam Həsənin sözünə. Bu necə deyim, insə qızıl qaydadır da İmam Həsən. İmam Həsənin sözüdür bu. Birisi kimə deyib bu sözü? anınızın tanıdığınız bir şəxsə Abdullah ibn Caferə xanım Zeynəbün həyat yoldaşı. Ona nəsib edilib. İmam Həsənə (s.a.) bunu deyib. Deyib ya Abdullah, keyfey yakunul mümin müminan? Deyir ey Abdullah, necə ola bilər mümin mümin olsun? Bir mümin mümin olsun. Bir halda ki öz e, belə deyək də qismətindən narazıdır. İndiki vəziyyətindən narazıdır, amma mömündür. Necə ola bilər bu? Necə mümkündür bu? Bir də deyirəm ha, razılıq inkişafdan adamı saxlamaır ha. Bax bir adam kafirdir, bir adam mömindir. Ha? İkisinə də deyirsə, ikisi də çalışır hansısa problemin həlli üçün. Allah möminə deyir ki, kafirdən də möhkəm çalış dünya probleminə həlli üçün. İkisi də çalışır, ikisində də alınır ya alınmır. Alınmayanda fərq nədir? Kafir depressiyaya düşür, narahat, qəzəbli mömin aram. Vəssalam. Kimsə deyir çalışma çalışırsan amma bu razı və aram olur. Keçmişdə bunu demişəm, narazılıq yoluxucu xəstəlikdir. Bu adamlar görürsüz ki, zərirə uzaq olanlarla, məndən sizə kiçik qardaşınız kimi əmanət, məni dinləyən adamlar. Yoluxucu də özündən asılı deyil. O ki, danışdırdım, başladı, nə bilmə, e, filan-filan vəssalam. O əsnəmək necə yoluxucudur. Bir indi, indi məclis olmur da, vaxtlar olanda görürsən, bir əsnir də ona baxırda hamı başlayır əsnəməyə önəcə elədi. Bu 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 bədbinliyi də belədir. Ondan sonra İmamə sənəleyhəssalam buyurur ki, deyir, necə mömin ola bilər bir adam ki, başına gələn işə şey, yəni razı deyil. Ondan sonra buyurur ki, vel hakimu alayhilla. Bir halda ki, bilir hakim Allahdır. Və əsas söz. Əsas söz bunu deyim sözümü bitirirəm. Bunu deyim sözümü bitirirəm. İmamə sənəleyhəssalam buyurur ki, mən Həsən ibn Əliyəni və anə zaminu limen lam yahcus fi qalbihi illa rida ən yadu vallahi fayustecab lehu bab qeshid deyir mənim imam Həsən zəmanət verirəm zaminəm kim dua eləsə amma qəlbində Allahdan razı olsa mən zəmanət verirəm ki duaları qəbul olacaq Allah duasına cavab verəcək qədirciz hərəfəsində bu məndən sizə bir hədiyyə olsun qədircizə sərfəsində mən imam Həsən zaminəm razı qəlbinlə razı qəlbiylə kim gəlsə, dua eləsə, onun duası müstəcəb olacaq. Davasız, xəbasızdən Allah, sən sənsən, əvvəl bunu gəl müəyyən elə. Allah sən sənsən, nə desəm baş üstə, bilirəm mənim xeyrimədir. Məni sevirsən, gücündə hər şeyə çatır. Hər şeyi də əvvəlcədən elan edirəm ki, nəticə nə olsa razıyam, amma istəyəklərim bunlardır istəyərlərimin siyasincə. Özündəmsən axı, istədiyini mənə de. Mən də gəlmişəm istəyirəm, mən istəyirəm bunları. Amma əvvəlcədən elan edirəm ki, nə olur olsun mən səndən razıyam, sən deyən olsun. Mən deyən yox. Mən istəyimi deyə bilərəm. Bəndən işi budur ki, istəyin desin, Allahın də işi budur ki, öz istədiyini eləsin, çünki o bilir mənim xeyrim nədir. Və bu şəkildə dua eləyin deyir İmam Həsən deyir ki, gəlin yoxlayaq da. Adam var hər variantı əl atıb gəlsin bunu da yoxlasın onu yoxlayaq görə nə göstərir. Amma İmam Həsənin zəmanətinə inanaq da, inanaq yoxlayaq. İnanaq yoxlayaq. Qədir gecəsində belə eləyəcəm. İmam Həsən deyir ki, yəni zaminəm o adamın duasına ki, dodağında razılıq təbəssümü həmişə. Narazılıq, etiraz, uzarmağı, qaşqabaq olmasın.